بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، الصلاة والسلام على عبده ورسوله محمد وعلى آله وصحبه وسلم تسليما كثيرا. Ən birinci salam deyirəm hər birinizə Allahın salamı ilə, sonra təbrik edirəm qardaşımızı gözəl münasibətlə. Allah Taala'dan istəyirəm ki, Allah Subhanahu wa Taala onun üçün övladını xeyirli və bərəkətli eləsin. Həm ona, həm də həyat yoldaşına və həmçinin babalarına və nənələrinə xeyirli övlad eləsin. Və övlad böyük nemətdir, hansı ki Allah Taala o neyməti insanlara müxtəlif həyat etablarını tamamlamaq üçün verir. Onlardan da ən böyüyü nəsli davam elətdirir. Övlad nəsli davam elətdirir. Yəni atanın, babanın, aydındır, adı qalır. O nəslin adı övladların çoxalması ilə, xüsusən də oğlan. Allah Subhanahu wa Taala bu və başqa müsəlman övladlarını salih eləsin. Amin ya Rabbi. Mən də qardaşlarımızla bəzi şeyləri bölüşmək istəyirəm. Onlardan biri də İbn-i Qeyyim Rahiməhullah öz faydalar kitabı var onun. Öz faydalar kitabında kiçik bir faydaya toxunur. Şeyx deyir ki, əgər insan Allahın kitabına diqqətlə baxsa, görər ki, orada bir məlikdən söhbət gedir. Orada bir məlikdən söhbət gedir. Və o məlik hər şeyi yaradıb. Hər şeyin məlikidir. Və bütün həmd, bütün tərif, bütün alqış hamısı onundur. Və bütün işlərin hər birisi ona bağlıdır. Və hər bir işin qayıdışı da, əvvəli də ondandır. O öz ərşinə yüksəlib və ona heç nə gizlin qalmır. Öz məmləkətinin hər bir yerində hər şeydən xəbəri var. Və hər bir şeyi və qulların nəfsində olanları bilir. Onların sirlərini və aşkarlarından xəbərdardır. Və mülkü də tək idarə eləyir. Mülkü də tək idarə eləyir, eşidir və görür, verir və alır. Savab, əcr, mükafat verir və ya cəzalandırır. Ucaldır və alçaldır. Ruziləndirir və yaradır. Öldürür və dirildir. Qədəri yazır və onu həyata keçirdir. Və həmçinin idarə eləyir. Və bütün işlər ondan nazil olur. Bütün işlər ondan gəlir. İstər kiçik olsun, istər böyük olsun. Və sonra da ona tərəf qayıdır. Zərrələr də onun icazəsi ilə hərəkət eləyir. Hətta ağacdan yarpaq ondan icazə almadan düşmür. Yəni, kim Quran, Allah Şeyx deyir ki, Rahimullah, kim Qurana diqqətlə baxsa bunu görər. Görər ki, bir varlıq özünü mədh eləyir, özünü tərifləyir. Və görərsən ki, müsəlman, xüsusən müsəlman iman etmiş biri ki, bu Allah Taaladır. Allah Subhanahu wa Taaladır. Və sonra buyurur ki, sən düşün ki, gör özünə necə tərif edir kitabında, özü özün necə tərif edir. Bizə olmaz özümüzü tərifləmək. Hətta bizim özümüzü kimsə bizim yanımızda tərifləsə, gərək deyə tərif eləmə bizi. Lakin Allah özünü tərifləyə bilər. Çünki o aləmlər Rəbbidir. Hər şey onun əlindədir. Necə şeyx gətirdi Allah Taalanın necə bir məlik olmasını vəsf elədi. Və buyurur ki, gör necə özünə sənə eləyib və necə öz nəfsin özünü uca tutub və necə qullarına tövsiyələr eləyib Allah Taala və onları xoşbəxtçiliyə aparan yaxşılıqlara irşad eləyib, yönəldib onları
və onlara nə pislik varsa çəkindirib. Ona görə Allahın əmrləri və qadağaları əslində bizim üçündür. Yəni, əmrlər bizim üçün xeyirlidir, qadağalar da bizə ziyandır ona görə. Yoxsa Allah Taala kim nəsə prinsipi yoxdur ki, kimsə sıxma boğmaya salsın ki, bunu eləmə, bu olmaz. Bəziləri belə başa düşür. Ona görə fikir verirsiniz, xüsusən bəzi insanlar var, deyirsən ki, onlara belə şeylər eləmə, deyir, cavanlıq eləməyək. Elə başa düşüb ki, Allah və Rasulu cavanlığı əldən alandır. Çünki əks halda nə mani olur, nə mani olur ona Allaha gəlməyə, Allaha qayıtmağa? Qabağında deyən ki, cavanlıq. Cavanlıq da günahlar deməkdir. İndi insanların hüccəti ki, dəlli ki, cavanlıq, o günah deməkdir. Aydın da yoxsa, axı, hamı deyir ki, ən yaxşı Allah və Rasuludur. Elə yaxşıdırsa, gəl də. Lakin niyə gəlmir, deyir, cavan əmələ. Hələ başa düşür ki, Allah və Rasulu bunun cavanlığı ilə prinsipi var. Qoymur onu nəsə eləməyə. Hələ, amma halbuki Allah və Rasulu onun hələ cavanlığının pöhrələnməsi üçün, çiçəklənməsi üçün əmirlər qoyub, qadağalar eləyib. Hələ belə deyil bu. Çünki bizə Allahdan daha rəhmətli heç kim ola bilməz. Heç özümüz də. Bəzən görürsən, elə şeylər özümüzə icazə verir ki, sonra görürük səhvidir. Lakin Allah əvvəlcədən demişdi ki, olmaz da. Allah bizə hamıdan rəhimlidir. Ona görə özü-özünü məcd eləyib. Mədh eləyib özünə və xeyri qullarına irşad eləyib və pisi çəkindirib onlardan. Hansı ki, o pisliklər o insanların həlak yeridir. Və həmçinin özünü tanıdıb gözəl adları ilə, gözəl sifətləri ilə. Yəni, bəzilər var deistlər, deyir ki, yaradan var, burası bilmirəm. Yəni, yaradan var, bilmir. Yox, Allah bizi yaradıb, bizə özünü tanıdıb. Deyib, mən Allaham, Məlikəm, mən bağışlayanam, rəhm eləyənəm, şiddətli əzabım da var, günahkarlardan intiqam da alıram. Aydındır, Allah bəyan edib özünü, gizlədməyib özünü. Və şeyx deyir ki, həmçinin bəyan edib özünü insanlara gözəl adları ilə, sifətləri ilə və verdiyi neymətləri ilə özünü qullarına sevdirib. Allah Taala verdiyi neymətlərlə özünü qullarına sevdirib. Ona görə fikir verirsiniz, insanlar saxla. Və şeyx deyir ki, neymətləri ilə özünü sevdirib. Allah neymətləri ilə özünü sevdirib. Ona görə görürsünüz, insanlar ən çox kimi çox istəyir? Kim ki onlara yaxşılıq edir onu? Həmişə onu zikr edirlər, həmişə onu tərifləyirlər. Və Allah da özünü qullarına yaxşılıqları ilə və neymətləri ilə sevdirib. Və həmçinin və həmçinin xəbər verib onlara o neymətləri, o əməlləri eləmək ki, o əməllər onların yarımçıq qalmış əməllərini tamamlayacaq. Yəni, elə şeylər əmr edib ki, sən yarımçıq qoyduqlarını da tamamlayasan, səndə neymət kamilləşə, tamamlana. Onları da sən xatırladın. Və həmçinin Allah Taala düşmanı bəyan edib bizə. Düşmanı bəyan edib və onun məkirlərindən danışıb, yəni şeytan onun məkirlərindən danışıb və deyib ona tabi olmayın. Tabi olsanız necə olacaq? Və necə onlara uqubət hazırlayıb, cəza? Və həmçinin xəbər verib ki, axirətdə onların əzabını necə verəcək? Dünyada həmçində axirətdə. Dünyadakı qardaşlar, əzab ola bilər olmaz. Ola bilər bəzi kafirlər, yaşasınlar yaxşı, zahirən. Allah deyir ki, fətəmət də o qalilən, bir az yaşayın, fəsofə tə'ləmin, sonra görəcəksiniz. Lakin elələri var ki, bu dünyada da Allah Taala cəzalandırır.
elə əməllər var ki, onları bu dünyada cəzalandırır. Məsələn, onlardan biri eyib eləmək, insanları eyib eləmək və ya valideynlərə qarşı üzü ağ olmaq. Bu növ günahlar dünyada da cəzasını çəkir insan. Ahirətdəki əzab daha şiddətlidir. Amma elə günahlar var ki, ola bilər insan onun cəzasını bu dünyada görməsin. Və hər bir dünyada olan sıxıntı, hətta bir tikan belə batsa, insanın ayağına bilsin ki, onun üçün kəffarədir. Günahları üçün, səhifləri üçün, xataları üçün. Və sonra şeyx deyir ki, həmçinin Allah Teala dostların sənə tanış edib dostlarını. Sənə bəyan edib dostlarını. Düşmanını da bəyan edib, düşmanların da, dostların da. Və onlara nə hazır edib, onlardan danışıb. Və onları gözəl əməlləri ilə və gözəl sifətləri ilə vəsf edib. Və günahkarları isə pisliklərlə və pis əməllərlə məzəmmət edib. Həmçinin Allah sənə misallar çəkib Quranda. Allah Quranda 40 dənə misal çəkib arkadaşlar. Və tilkəl əmsəlu nədribu halinnəs və la ya'lamuha illa al-alimun. Allah deyir, bunlar misallardır, biz çəkirik, lakin bu misalları ancaq alimlər başa düşür. Ənkəbud surəsi. Ona görə sələflərdən biri Quranı oxuyanda bu ayəyə çatanda deyir, alim deyiləm. Deyirlər, hardan bildin? Deyir, Allah deyir ki, bu misalları alimlər başa düşür. Quranda bəzi misallar var ki, başa düşməmiş əmələ. Və gedir elm öyrənməyə, alimlərin yanına. Və Allah Quranda misallar çəkib bizə. Misal çəkib bizə Allah gözəl sözü, gözəl ağaca bənzədir. Və deyir, onun səmərəsi çox olur. Budaqları geniş olur. Allah misal çəkib bizə Quran-ı Kərimdə ağaca qanadı. Allah misal çəkib bizə mirşəyi. Allah çoxlu misallar çəkib bizə Quran-ı Kərimdə. Və hər bir misalın da öz mənası var. Əbəs yerə misal çəkməyib Allah Teala. Və həmçinin buyurur ki, həmçinin qullarına haqqı deyib. Heç vaxt batil şey deməyib Allah Teala. Yəni Allahın kəlamında batil yoxdur. Səhv yoxdur, xata yoxdur. Bizim bir-birimizin arasında ola bilər, sən mənə, mən sənə. İnsanıq, lakin Allahın kəlamı haqdır. Orada batil yoxdur. Və yolu da düzgün göstərib. Yəni, bəyəqla elə məsəl üçün yol. Gələndə bir dedi, buradan dönərsən sağa. İndi o da azdırmaq da istəmir, polisi bilmir. Elə bilir ki, olaq, gəyirsən, görsən, yol bağlıdır, gəlirsən. Amma Allah hər şeyi görür. Artıq sənə deyib açıq yol. Allah hər şeyi bilir. Bütün yolları da bilir. Və həmçinin salamatlıq diyarına çağırır, yəni cənnətə. Və o cənnət barədə misallar çəkib bizə. Bizə bəzi şeyləri misal çəkib, məsələn, ağaclar altından çaylar axır. Və həmçinin cəhənnəmdən çəkindirib bizi və həmçinin oranın vəsfini bizə bəyan edib. Ki, orada əzab necədir və ya əzab alətləri necədir və ya əzab halı necədir və pisliyindən danışır. Və həmçinin Allah təala başa salıb ki, biz ona möhtacıq həmişə. Yəni, insan nə qədər, yəni nə qədər zəngin olsa yenə Allaha möhtacdır. Və Allahın zənginliyi ilə insanın zənginliyi arasında olan fərq, insan feillərində zəngindir. Amma zatı fəqirdir. Allah həm zatında zəngində, həm feillərində. Məsələn, bir insan ola bilər, 1 milyon olsun, istədiyin alsın. Amma ola bilər ki, o 1 milyona aldığı onun işinə yaramaz. Aydındır, bu nədir? Feillərində zəngindir, amma zatında fəqirdir. Amma Allah isə həm zatında, həm də feillərində zəngindir. Allah qanidir. Öyrədib ki, bizə həmçinin biz şiddətli dərəcədə ona ehtiyaclıyıq. Ondan başqa zəngin yoxdur. Bütün zənginliyi ona qayıdır. Və bütün fəqirlik də insana qayıdır. Yə yuhannəs, ey insanlar, əntumul fuqara ilallah. Ey insanlar, siz Allaha möhtaçsınız. Həmçinin
Örgədib ki, bizə elə bir dənə şey yoxdur ki, yaxşılıq, xeyir, biz onu eləyəməyik və o Allahın bizə olan lütfu olmasın. Bəzi insanlar elə bilir ki, yaxşılıqlar onun özünün nəfsindən deyir. Yox, elə deyil. Allah verib onu. Allah sənə müvəffəq edir. O xeyir eləmək üçün sənə əl verib, dil verib danışmağa, gözü verib oxumağa, görməyə, iş eləməyə, ayaqlar verib, əllər verib, gedməyə, gəlməyə, zəka verib sənə, ağıl verib sənə. Hamısı səbəblərdir, lakin axırıncı hasil olan nəticə Allahın əlindədir. Ona görə səbəblərin yerinə yetməsi, Əhlüsünnə və Cəmaə ətiqadına görə səbəblərin yerinə yetməsi nəticənin olması demək deyil. Məsələn, övlad üçün səbəb evlənməkdir və kişi qadın münasibətidir. Ola bilər evlənməkdir, hamısı olsun, amma uşaq olmasın, nəticə olmasın. Səbəblər nəticə demək deyil. Bəzi insanlar necə bayaq şeyxsə deyir, depressiyaya düşür. Nə üçün? Çünki məsələni bağlayır səbəblər. Elə bilir ki, o varsa, yəni bu həll olacaq. Ya ola bilər o da var. Onun kimi bir 10 dənə də var, amma məsələ həll olmayacaq. Çünki yuxarıdan həll olunmuyor. Aydındır? Allaha bağlı damız. Yəni, səbəblərin olması, nəticənin olması demək deyil. Sadəcə olaraq səbəblər sənə acizliyi aradan qaldırır. Vəssalam. Ona görə İbn Qeym Rahimallah deyir ki, kim səbəbləri götürməsə, Allaha təvəkkül eləsə, bunun ağlında problem var. Təsəvvür edir ki, adam uşaq istəyir, amma evlənmir. Allahdan istəyir, səbəbi götürmür. Deyir, onun ağlında xələl var. İkinci, səbəbi aradan götürür, evlənir, amma Allaha təvəkkül eləmir. Bunun əqidəsində problem var. Nə də doğru, səbəbi götürürsən, Allaha təvəkkül eləsən nəticəni. Və həmçinin Allah təala bizə, yəni, hər bir əməli onun lütfündən və onun rəhmətindən olmağını bəyan edir. Biz özümüz eləmirik, kimsə deməsin ki, mən eləmişəm. Əksinə, ona görə bilgisin, kürsüsün gətirəndə Süleyman aleyhissalamın məclisinə, hətta orada belə salih kişi və ya Süleyman aleyhissalam müfəssirlər iki rəy deyir, heç biri orada belə yəni doğru yoldan çıxmadı. Demədi, gördünüz, Yəməndən bura gətirdim kürsünü. Dedi, hədə min fadli Rabbi. Bu mənim Rəbbim, mənə olan lütfədir. Demədi, gördünüz, mən gətirdim. İfrit dedi ki, cin, istəyirsiniz, bu məclis dağılana qədər gətirim onu. Çünki Allah dedi, kim onun ərşin gətirə bilər? İfrit dedi ki, cinlərdən mən gətirərəm, lakin məclis dağılmamışdan qabaq. Salih kişi dedi ki, mən gətirərəm, gözü açıb yummamış. Və Allah dua edir, Allah təala o ərşi gətirir ona. O vaxt ki, ərş orada hazır olur, deyir, bu Allahın mənə olan lütfüdür. Yoxluyurdu məni. Görün, mən şükür edəcəm, küfür edəcəm. Yəni, orada deyəcəm, gördünüz, baba küfür idi. Yoxluyurdu məni, görün, şükür edəcəm, yoxsa küfür edəcəm. Bir məqamdır orada. Ona görə Şeyx Hüsam Mütəyim Rahimallah bir dənə cinlinin cinin çıxardanda, onu oxuyur, rüqiyə oxuyur ona, Qurandan ayələr. Deyir, çıx, ey Allahın düşmanı. Deyir, mən çıxmaq istəmirəm, çünki onu sevirəm. Görsən ki, cin qızı idi. Deyir, xruci, qadın cinsində deyir, çıx, deyir. Deyir, yox, xoş deyir, amma çox istəyirəm, çıxmaq istəmirəm. Deyir, o səni istəmir, çıx. Nəsə görür, yana bilmir Quran oxuyanda, dözə bilmir, deyir, çıxıram sənə görə, İbn-i Teymiyyə deyir, sənə görə. O da deyir, yox, mənə görə yox, Allaha qul ol, çıx. Orada belə Allah da bilmir ona. Yəni, orada biz olsaydı, hə, çıx, çıx, mənə görə də çıx, ev yox, çıx, yazıqdır. Yəni, özümüzü verdiyi qabaq. O deyir ki, yox, mənə görə yox, Allaha qul olaraq çıx. Ona görə, həmçinin hamısı Allahdandır və həmçinin elə bir şər və elə bir xoşa gəlməz şey yoxdur ki, o Allahın hikməti ilə olmasın. Düzdür, məsələ uzundur, lakin bəs edər bu qədər qalanla gələn məclislərdə. Allah razı olsun. Yenə təbrik edirəm qardaşımızı gözəl münasibətlə, həmçinin yaxınlarını, qohumlarını və sallallahu nəbiyyə Muhammedin və alə alihi və sahbihi.